Bugün akşam saatlerinde Bakubus MMC'ye məxsus 30 sayılı avtobus qəzaya düşüb. Qafqazinfo haber verir ki, hadisə Nizami rayonunda baş verib. Hadisə yerinə Bakı Şəhər İcra Hakimiyyətinin tabiliyində olan Bakı Nəqliyyat Agentliyinin, Ərazi üzrə Polis İdarəsinin və digər qurumların əməkdaşları gəlib. Hadisə ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinin tabiliyində olan Bakı Nəqliyyat Agentliyi məlumat yayıb. Məlumatda qeyd olunub ki, bugün axşam saatlarında Nizami rayonu Naxçıvanski küçəsində Pakubus MMC-nin istismarında olan 30 saylı müntəzəm marşrut xətti üzrə hərəkət edən büyük markalı avtobusun iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. İlkin məlumata görə, avtobusun əyləc sistemində nasazlıq olduğundan nəqliyyat vasitəsi yaxınlıqdakı mağazanın divarına dəyib. Hadisə nəticəsində avtobusa və mağazaya ziyan dəysə də, heç bir xəsarət halı qeydə alınmayıb. Bakı Nəqliyyat Agentliyi hadisə ilə bağlı araşdırma aparır. Bakubus MMC-nin məsul şəxsləri agentliyə çağırılıb. Bəzi Kivdə hadisə nəticəsində ölən və yaralananları olması barədə yayılan məlumatlar həqiqətə uyğun deyil.